Biz isə indi Xaçmaza bağlanacağıq. Xaçmazdan bölgə müxbirimiz Ramiz Ramazanlı Şəhidlər Parkından bizi salamlayacaq. Görmək istəyirik Ramiz bəy və artıq görürük kili pəncərədə. Ramiz bəy, salam, sabahınız xeyir olsun. Salam, sabahınız xeyir olsun. Mən sizi Xaçmaz rayonu Xudat şəhərindən Şəhidlərin Xatirə Kompleksinin önündən salamlayıram. Hoş gördük. Biz hətta bildiyimizə görə bugün şəhid olanları yad edirik, amma 44 günlük müharibədə şəhid olanlar da heç vaxt bizim fikrimizdən, yaddaşımızdan silinmir və bilirik ki, bir çoxları yenə də həmin şəhidlərin qəbir üstünə gediblər və onları yad ediblər. Biz istəyərdik ki, bu barədə bizə məlumat verəsiniz. Hal-hazırda orada vəziyyət necədir? Bəli, ağa, tamamilə doğru buyurursunuz. Mənfur qonşularımız yenə də öz çirkin niyyətlərini həyata keçirmək istədilər. 12 sentyabr gecə saatlarında bildiyimiz kimi Daşkəsən, Laçın, Kəlbəcər istiqamətində sərhədlərimiz boyunca odlu silahlardan istifadə edərək qoşunlarımıza hücum etməyə çalışdılar. Lakin qüdrətli müzəffər ordumuz 44 günlük vətən müharibəsində olduğu kimi bu dəfə də düşmən təxribatının qarşısını müvəffəqiyyətlə aldı, düşmən öz yerinə oturduldu, layiqli cəzası verildi və Azərbaycan ordusu öz qüdrətini bu dəfə də göstərdi. Xalqımız, Respublikamızın hər yerində yaşayan insanlar kimi Xaçmazlılar da ordumuzla, silahlı qüvvələrimizlə qürur, fəxr hissi keçirdilər. Qeyd edeyim ki, 44 günlük vətən müharibəsində Xaçmaz rayonu da Xaçmaz rayonundan olan igidlərimiz də şəhadətlə vuruşublar. 46 nəfər müqəddəs şəhidlik zirvəsinə ucalıb. Onlardan 9 nəfəri hazırda olduğum Xudat şəhərindəndir. Və onu da məlumat üçün bildirim ki, yeganə şəhid qadınımız da Aresa Baxışova da Xaçmaz rayonundan idi. Bəli, qeyd etmək istəyərdim ki, bugünkü gündə hər birimizdə, bütün Xaçmazlarda, şimal bölgəsində insanlarımızda ordumuza qarşı olan fəxr, qürur, fəxarət hissi özünü büruzə verməkdədir. Lakin təəssüflə qeyd edək ki, bu deməli, silahlı təxribat zamanı şəhidlərimiz oldu. Həmin şəhidlərimizdən 3 nəfəri şimal bölgəsindəndir. Onlardan biri Xaçmaz rayonunun Əbil Yatab kəndindən, digəri Quba rayonunun İsnoqışlaq kəndindəndir və üçüncü şəhidimiz isə Xızı rayonunun Güləzi qəsəbəsindəndir. Yəni, şimal bölgəsindən olan bu git döyüşçülərimiz də rəşadətlə vuruşublar, canlarından keçiblər, lakin düşmən qarşısında baş əmiblər. Bir neçə saatdan sonra Quba rayonunda İsnoqışlaq kəndində şəhidimizin dəfni keçiriləcək və yenə deyirik ki, Allah şəhidlərimizə rəhmətləsin, yaralılarımıza, qazilərimizə Allah can sağlığı versin. Bütün xalqımız bugün ordumuzla, silahlı qüvvələrimizlə, müzəffər ali baş komandanımızla qürur, fəxr hissi keçirir. Ramiz bəy, təşəkkürümüzü bildiririk. Bir daha xatırladaq ki, Xaçmazda Şəhidlər Parkından Ramiz Ramazanlı bizim bölgə müxbirimiz bizimlə bağlantıdaydı.